Bütün işler hamısı memurların elindedir. Çünkü salayetler ona verilir. O gazilere bakmalıdır, o kentdedir, o büyüyüb, onu yetiştirir. Deputat seni vermişsen sen gel, sen mutlaka bakmalısın bana. Eğer beni yetiştirmeyeceksen ben her defa bunun yukarı təşkilatlara niye müracaat eləməliyəm ki? Demeli memurlarda büyük səhvlər var. Son zamanlar sosial şəbəkələrdə Qarabağ qazilərinin artan intihar xəbərləri və maddi problemləri ilə bağlı çıxışları ilə qarşılaşırıq. Məhz bu mövzuda Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Görəsən bütün bunlara səbəb olan nədir? Qazilər nədən narazıdır? Nəyə görə intihar edir? Və ya bunun qarşısının alınması üçün dövlət tərəfindən hansı tədbirlər görünməlidir? Bu və ya bu kimi sualların cavablarını daha ətraflı vətəndaşların dilindən eşidək. Yönəlik yoxdur, yox. Dövlət demək olar ki devlet kaygısı bakın. Onlara yaxşı baksalar, onlar elə olmaz. Devlet kaygı göstərir. Başta oturan o devletimiz kaygı göstərir. O qalanlar ki var ha. O doktorlar zaten. Nəsə onlar özlərinə qəsd edirlər onlar. Gedir ki, məsələn, banlisədəki malcı alma, yaxşı baxmır. Mənim bir dostum var, məsələn, şeydəndir, Səliyandandır. Ayağında 6-7 dənə askol var. Papalinə gedib deyib gözləyəsən. Ona görə də onlar qalıb belə. Vallahi bizim bu prezident yaxşı prezidentdir. Allah onun canı sağ eləsin. Beyrvan xanımdan bir yerdə. Buna görə ki, Qarabağ məsələsini aldı. Mən orada Dağıstanda idim. Hər halda hər şey yaxşı olacaq. Mən hələ başa düşürəm. Hər şey yaxşı olacaq. Yavaş-yavaş olan şey. Birdən-bir oldu mu? Məncə onlara tibbi yardım göstərilməlidir yetərincə. Tibbi yardım göstərsə, haradasa onlar sağlamlığını təmin eləsələr, onlarda o cür psixoloji problemlər olmaz. İslam dövlətində yaşayırıq, günahdır. Nə bilim, evi çox da doğrusu sosial şəbəkələrdə az oluram. Böyle ay müddətin üç tane qazi, ikinci Qarabağda yaşayan qazilərin tarihi edir. Yəni, valla gözlə görmədiyim şey mən inana bilmirəm. Mənə elə gəlir ki, görsədir, lazım olan qədər. O zaman lazımı qədər diqqət qayğı göstərsin, niyə o qazilər intihar etdi və yaxud da ki, necə digərlərində sosial problemlər var? O şey deyə bilmərəm. Bir qismi intihar etdi və digərlərdə sosial problemlərinə görə sosial şəbəkələrdə videoları yayılır. Nə düşünürsünüz, dövlət qazilərə dair lazımı tədbirlər görübmü? Ümumiyyətlə, dövlət hansı addımlar atmalıdır ki, qazilər narazı olmasın və etirazlarını bildirməsinlər? Əgər onların zəhməti, işi böyükdürsə, həmişə göz qabağında olmalıdır. Söhbət adi qazidən getmir. Əgər vətən uğrunda, el uğrunda çalışırsa, vuruşursa, o həmişə öndə olmalıdır. İstər onun yaşayışı, istər onun dolanışı, istər onun gələcəyi, istər onun hər şeyi. Bu dəqiqə, açıq deyək, bizdə həm pandemiya dövrü var, özünüz bilirsiniz, həm də ki, bu vətən müharibəsi. Yəni, hökumət, hamısı hökumətin boynuna da atmaq olmaz. Niyə? Hökumətin əsas qaldıran, vətəndaşın işini görən onun işçiləridir. Yapışmayın prezidentdən, yapışmayın filankəsindən. Məmurlar, Qənliyə Paşayev çox gözəl çıxış edib. Bütün işlər hamısı məmurların əlindədir. Çünki səlahiyyətlər ona verilib. O qazilərə baxmalıdır, o kənddədir, o böyüyüb, onu yetişdirir. Deputat səni vermişəm sənə gəl, sən mütləq baxmalısan mənə. Əgər məni eşitməyəcəksən, mən hər dəfə bunun yuxarı təşkilatlara niyə müracaat eləməliyəm ki? Deməli, məmurlarda böyük səhvlər var. Vəzifədən təri başdan keçirlər. Elə oturan kimi olsa. Mələ yaşa özünün psixoloji durumu nasıldır? Dövlət, hökumət nə lazım deyilir onlara? Onlara səbəb, yəqin ki, onları nəsə qani eləmir da. Onu mən deyə bilmərəm, ancaq ki, o devlət siyasətidir, onu mən deyə bilmərəm. Ancaq ki, onların öz şəxsi işidir da. Səni mənim yolumda canından keçir, canını qurban verir. İş qüvvəsi yoxdur. Neynəməlidir? Devlət puldan kömək eləməlidir, yardım eləməlidir, həkimini, malicəsini eləməlidir. Bunun hamısını hökumət eləməlidir. Yaxşı hökumətdir, yaxşı ev verir, pul verir, yaşamaq verir. Müalicə də olur, yerini təmin edirlər, pensiyə də təmin edirlər, hər şeylə, evlə də. Bu nə ola bilər ki? Dövlət onlara qarşı göstərin, təzə onlar müharibədə onlara əziyyət çəkiblər. Mənim parti yanlarında, şöründə müəyyən dəyişiklər olub, ona görə də onlar dözə bilmirlər çətinliyə, ona görə intihar edirlər. Dövlət onlara qayğı göstərməlidir, qayğı ev verməlidir, ondan sonra pensiyaların artırmalıdır, onun qayğısına qalmalıdır. Xaricə göz göndərməlidir, onlar müalicə olunsunlar. Onun burada şəraitini yaxşılaşdırmaq ki, onlar özlərini yaxşı hiss eləsinlər.